Salam, hər vaxtınız xeyir olsun. Sizləri yeni bir videoda yenidən xoş gördük. Deməli, DİM 2023 test toplusunun mövzularına baxırıq və gəlmişik çevrə üzrə bərabər sürətli hərəkət mövzusuna. Deməli, bugün çevrə üzrə bərabər sürətli hərəkət bölməsində birinci mövzuya, yəni dövr etmə periodu, dövr etmə tezliyi, bucaq sürəti adlı mövzunun suallarına baxacaq. Odur ki, vaxt itirmədən başlayaq. Birinci sualla. Deyir ki, maddi nöqtənin çevrə üzrə dövr etmə periodunu 5 dəfə azaltdıqda dövr etmə tezliyi necə dəyişər? Deməli, birinci növbədə düsturu yazırıq və bilirik ki, periodla tezlik bir-biri ilə tərs mütənasibdir. Yəni, n bərabərdir 1 bölünsün t. Dövr etmə periodunu 5 dəfə azaltdıqda, periodu 5 dəfə azaldırıqsa, o zaman tezlik 5 dəfə artmalıdır. Çünki tərs mütənasibdir. Period azalır. Tezlik isə artır. 5 dəfə artar, sualımızın cavabı E variantı olar. Davam edirik ikinci sualla. Maddi nöqtənin çevrə üzrə dövr etmə tezliyini 2 dəfə azaltdıqda dövr etmə periodu necə dəyişir? N bərabərdir 1 böl T, T bərabərdir 1 bölünsün N. Deyirsə bizə ki, tezliyini 2 dəfə azaldırıq, yəni N-i 2 dəfə azaldırıq, o zaman deyirəm ki, period 2 dəfə artar. Çünki tərs mütənasib asılıdır. B variantıdır sualın cavabı. 3-də cisim 1 dəqiqədə 20 dövr etmişdir. Dövr etmə periodunu hesablayın. Cavablara baxıram ki, saniyə ilə verilib. Amma burada dəqiqədir. O zaman mən bu dəqiqəni saniyəyə çevirməliyəm. Buradan yazırıq. T bərabərdir. 1 dəqiqə bərabərdir 60 saniyə. Dövrlərin sayını isə 20 verir. O zaman mən buradan yazıram. N bərabərdir 20. Bizə dövr etmə periodunu soruşur. O zaman yazıram T bərabərdir, kiçik T bölünsün N. Bərabərdir, kiçik T-nin qiyməti 60, N-in qiyməti 20, 60-ı 20-yə bölərəm və periodun qiymətini 3 saniyə taparam. Sualımızın cavabı E variantı olmuş olar. 4-cü sualda cisim 2 dəqiqədə 30 dövr etmişdir. Dövr etmə tezliyini hesablayın. Yenə də burada 2 dəqiqəni biz saniyəyə çevirməliyik. 2 dəqiqə bilirik ki, 120 saniyədir. O zaman mən buradan yazıram T bərabərdir 120 saniyə. Dövrlərin sayını verib 30. N bərabərdir 30. Dövr etmə tezliyini hesablamaq üçün N bərabərdir. N bölünsün T yazmalıyam. Bərabərdir. 30 bölünsün 120. Bu da bərabərdir. 1 bölü 4. Yəni 0 tam %25 saniyə üstü mənfi 1 olacaqdır sualın cavabı. 5-də 20 dəqiqədə ərzində saatın saniyə əqrəbi neçə dövr edir? Birinci növbədə saatın saniyə əqrəbinin dövr etmə periodunu bilək ki, nə qədərdir? Burada bir dənə saat çəkməyə çalışacağım. Baxın, burada bir dənə saat çəkməyə çalışdım. İndi baxaq. Saatın saniyə əqrəbindən söhbət gedir. Burada saatın qiymətlərini yazıram. 12, 3, 6, 9. İndi mən sizə desəm ki, saat 12-nin üzərindədir, tutalım ki, saniyə qədəbi, bax, 12-nin üzərindədir. 3-ün üzərinə gəldisə, neçə saniyə keçdi desəm, bax, saniyə qədəbi fırlandı, 12-dən gəldi 3-ün üzərinə. Deyərsiniz ki, 15 saniyə keçmiş oldu. Sonra 6-nın üzərinə gəldi, nə qədər keçdi? 30 saniyə keçdi. 9-un üzərinə gəldi, 45 saniyə keçdi. Yenidən 12-nin üzərinə gəldi, 60 saniyə keçmiş oldu. Yəni, 12-dən bir dövr edib gedib fırlanıb yenidən 12-nin üzərinə gəlməsi üçün 60 saniyə vaxt lazımdır. O zaman mən buradan deyərəm ki, saatın saniyə əqrəbinin dövr etmə periodu 60 saniyədir. Yəni, 60 saniyə ərzində saniyə əqrəbi bir dövr edir. 60 saniyə demək bir dəqiqə demək deyilmi? Buraya yazıram bir dəqiqə. Yəni, 1 dəqiqə ərzində 1 dənə dövr edir. Bəs 20 dəqiqə ərzində neçə dövr edər? Təbii ki, 20 dövr edər. Bunu necə tapaq? T bərabərdir, kiçik T bölünsün N. Buradan N-i tapsaq, N bərabərdir, kiçik T bölünsün böyük T. Kiçik T-nin, yəni zamanın qiymətini 20 verib, böyük T-nin qiymətinin də 1 olduğunu görürəm. 20-yi 1-ə bölərəm, nəticədə 20 alaram sualın cavabını. 6-cı sualda. 5 saat ərzində saatın dəqiqə əqrəbi neçə dövr edər? Ümumiyyətlə, gəlin ümumi şəkildə bu saniyə əqrəbinin, dəqiqə əqrəbinin, saat əqrəbinin dövr etmə periodlarını baxaq.
Birinci növbədə bəhs saniyə əqrəbinin dövr etmə periodunu dedi ki, 60 saniyədir. Yəni, 1 dəqiqədir. Bura yazıram, 1 dəqiqə. Sonra baxıram dəqiqə əqrəbinin dövr etmə periodunu. Dəqiqə əqrəbinin dövr etmə periodu 60 dəqiqədir. Yəni, 1 saatdır. Yəni, saatin dəqiqə əqrəbindən fikir versəz əgər, bax, yuxarıdakı saata baxıq. Məsələn, 12-də idi, 3-ün üzərinə gəldi. Neçə dəqiqə keçdi desəm, dərsiniz ki, 15 dəqiqə keçdi. Bura gəldi 30 dəqiqə, 45 dəqiqə, yenidən 60 dəqiqə. Yəni, bir dənə dövr etməsi üçün, bir dəfə fırlanması üçün 60 dəqiqə vaxt lazımdır. Söhbət dəqiqə əqrəbindən gedir. Yəni, 1 saat vaxt lazımdır. Sonra üçüncüsü də olacaqdır saat əqrəbi. Saat əqrəbinin dövr etmə periodu da olacaqdır 12 saat. Yəni, 12-dən 1-in üzərinə gəldi, deyərsən ki, 1 saat keçdi, 2 saat keçdi, 3 saat və yenidən 1 dövr etməsi üçün 12 saat vaxt lazımdır bu şəkildə. İndi, baxaq görək, bunları yadınızda saxlayın, bunlardan bu mövzuda çox-çox istifadə olunacaq. Nəysə, indi buranı silirəm, baxırıq məsələyə. Nə deyir bizə? 5 saat ərzində saatın dəqiqə əqrəbi neçə dövr edir? Birinci növbədə saatın dəqiqə əqrəbinin dövr etmə periodunu yazıram. Yazıram ki, dəqiqə əqrəbinin dövr etmə periodu 60 dəqiqədir. Yəni, 1 saatdır. Bizim əlimizə isə 5 saat vaxt veriblər. O zaman mən buradan yazıram. T bərabərdir 5 saat. Neçə dövr edər deyir? Baxın, o zaman yazıram periodun düsturunu T bərabərdir T bölünsün N. Buradan N-i tapsam, N bərabərdir T bölünsün T alaram. Bərabərdir. T-nin qiyməti, yəni kiçik T-nin qiyməti 5-dir. Böyük T-nin, yəni periodun qiyməti 1-dir. 5-i bilə bilərəm, 5 alaram. Sualımızın cavabı D variantı olmuş olar. 7-də 2 sutka ərzində saat əqrəbi neçə dövr edir? 1 sutka dediyimiz 24 saatdır. 2 sutka dediyimiz olacaq 48 saat. Saatın saat əqrəbinin dövr etmə periodu da 12 saatdır. Deməli, neçə dəfə dövr edər düşünürüksə, deyəli ki, 4 dəfə dövr edər. Bax, təkrar deyirəm. 1 sutka 24 saatdır. 24 saat. 2 sutka isə olacaqdır 48 saat. 48, hara getdi bu? 48 saat. İndi saatın saat əqrəbi. Nə qədər vaxta fırlanır bunu düşünək? Saatın saat əqrəbi deyirəm ki, bax, 12-dən 3-ün üzərinə gəldi, 3 saat keçdi, 6 saat keçdi, 9 saat, 12 saat. Yəni, saatın saat əqrəbinin dövr etmə periodu 12 saatdır. 12 saata 1 dövr edirsə və bizdən 48 saat vaxt varsa, deməli, 4 dəfə dövr edəcək deyərik. Onda sualımızın cavabı Y variantı olmalıdır. 8-də saatın dəqiqə əqrəbinin dövr etmə periodu saniyə əqrəbinin dövr etmə periodundan neçə dəfə çoxdur? Bayaq bunları yazmışdıq, təkrardan yazaq. Deməli, saatın dəqiqə əqrəbinin dövr etmə periodu demişdik ki, 60 dəqiqədir, yəni 1 saatdır. Saniyə əqrəbinin dövr etmə periodu, saniyə əqrəbinin dövr etmə periodu isə 60 saniyədir, yəni bura yazıram 60 saniyə, o da bərabərdir 1 dəqiqə. İndi bunun dövr etmə periodu görürəm ki, 60 dəqiqədir. Bunun dövr etmə periodu isə 1 dəqiqədir. Neçə dəfə çox olduğunu artıq görürsünüz. 60 dəfə çoxdur. A variantıdır sualın cavabı. 9-da. Çevrə üzrə bərabər sürətdə hərəkətdə maddi nöqtənin bucaq sürəti 12 radian bölü saniyədir. Dövr etmə periodunu hesablayın. Bucaq sürəti üçün omega bərabərdir 2pi bölünsün t düsturundan istifadə edərək periodu hesablaya bilərik. O zaman yazıram t bərabərdir 2pi bölünsün omega. Buradan T bərabərdir, 2 vurulsun, P-nin qiymətini 3 verib, omeqanın qiymətini 12 verib. Bərabərdir, 2-ni 3-ə vuraram 6, 6-nı 12-ə bölərəm, 0,5 alaram. Deməli, dövr etmə periodu 0,5 saniyəyə bərabərmiş. 10-cu sualda. Saatın saat əqrəbinin dövr etmə periodu saniyə əqrəbinin dövr etmə periodundan neçə dəfə çoxdur? Saat əqrəbinin dövr etmə periodu dedik ki, 12 saatdır. Yəni, 12 saat vaxt lazımdır ki, o saat əqrəbi bir dəfə fırlansın. 12 saat. Bəs dəqiqə əqrəbin sonra bizə nə deyir? Saat əqrəbinin dövr etmə periodu, saniyə əqrəbinin dövr etmə periodundan. Saniyə əqrəbinin dövr etmə periodu isə 1 dəqiqədir. İndi bu saatla verilib, bu dəqiqə ilə verilib. Nisbəti tapa bilmərik. Deməli, bunu da dəqiqəyə çevirməliyik. 12 saat neçə dəqiqədə soruşsam, 1 saatımız 60 dəqiqə olduğu üçün 12 saatımız, yəni 12-ni 60-a vuraram, 720 dəqiqə olmuş olar.
İndi neçə dəfə çoxdur deyir. Bu 720-dir, bu isə 1-dir. Görürəm ki, 720 dəfə çoxdur. D variantıdır sualın cavabı. Dövrətmə tezliyini təyin etmək üçün hansı cihazdan istifadə etmək olar? Dövrətmə tezliyini və dövrətmə periodunu ölçmək üçün saniyə ölçəndən istifadə olunur. Nəyə görə bunu düşünək? N bərabərdir dövrətmə tezliyi üçün. N bölünsün T deyirik. Burada N dövrlərin sayıdır. Dövrlərin sayını təyin etmək üçün hər hansı bir cihaza belə deyək ki, ehtiyac yoxdur. Yəni dövrlərin sayını özümüz saya bilərik də neçə dəfə dövr etdi? 1 dəfə, 2 dəfə. Yəni bunun üçün hər hansı bir cihaza ehtiyac yoxdur. Amma burada T zamandır. Zamanı təyin etmək üçün cihaza ehtiyacımız var və həmin cihaz saniyə ölçəndir. Zamanı ölçən cihazdır. Zamanı ölçən cihaz saniyə ölçən olduğu üçün buradakı dövrətmə tezliyini ölçmək üçün də bizə saniyə ölçən lazımdır. Yəni A variantı olmalıdır sualın cavabı. 12-də bucaq sürətini təyin etmək üçün hansı cihazdan istifadə etmək olar? Bucaq sürəti üçün omega bərabərdir 2π bölünsün T yazırıq. Burada 2π heç, yəni π-nin qiyməti veribsə məsələ bizə ehtiyacımız yoxdur hər hansı bir cihaza. T-nin qiyməti zaten pi sabitdir. Yəni onun üçün cihaza ehtiyac yoxdur. Burada T dövrətmə periodudur. Yəni zamandır. Zamanı ölçmək üçün də bizə saniyə ölçən lazımdır. Deməli, periodu bilmək üçün saniyə ölçən lazımdırsa, bucaq sürətini bilmək üçün də saniyə ölçən lazımdır. Yəni D variantıdır sualın cavabı. İndi davam edərik 13-cü sualla. Deyir ki, çevrə üzrə bərabər sürətli hərəkətdə radius vektorun dönmə bucağının zamandan asılı qrafiki göstərilmişdir. Bucaq sürətini hesablayın. Yazıram, omega bərabərdir, fi bölünsün t bərabərdir. Fi-nin qiyməti baxıram ki, 40-dır, t-nin qiyməti 10-dur. O zaman yazıram, 40 bölünsün 10. Və yaxud da 20 bölünsün 5 də yaza bilərsiniz. Yəni, 20 bölünsün 5 də yazsaq, eyni şey alınacaq. Yəni, 40-ı 10-a bölərik 4, 20-ni 5-ə bölərik 4. 4 radian bölü saniyə olmalıdır sualımızın cavabı, A variantı. 14-də. Çevrə üzrə bərabər sürətli hərəkətdə bucaq sürətinin zamana nasılıq qrafiki göstərilmişdir. 5 saniyə müddətində radius vektorunun dönmə bucağını hesablayın. Deməli, burada görürəm ki, omeqanın T-dən, yuxarıda fi-nin T-dən asılılığı idi. Belə bir şey deyəcəm sizə. Bax, omeqanın düsturunu yazıram. Omega bərabərdir. Yəni, bucaq sürəti üçün fi bölünsün T yazırıq. Buradan görürəm ki, əslində fi-nin qiyməti əgər sabit olarsa, yəni radius vektorunun dönmə bucağı sabit olarsa, omega görürəm ki, T ilə tərs mütənasib asılıdır. Amma qrafikdə görürsən ki, tərs asılıq verməyib. O zaman deyirsən ki, belə olan zaman, yəni omeqanın T-dən asılığının tərs mütənasib olduğunu görmürüksə, yəni burada görürəm ki, omeqanın qiyməti sabitdir. O zaman buradakı fi-ni tapmaq üçün fiqurun sayısını tapmaq lazımdır. Bunu başqa necə yadımda saxlaya bilərəm? Düzxətli bərabər sürətli hərəkətdə V bərabərdir S bölünsün T yazırdıq, düzdürmü? Və mən demişdim ki, VT qrafikində, yəni sürət zaman qrafikində fiqurun sayəsi yer dəyişməni verir. Yəni buradakı V ilə T-nin fiqurunun sayəsini taparsan, yer dəyişməni tapmış olarsan. Burada da omeqanın T-dən asılılığında, omega T qrafikində fiqurun sayəsini taparsan və buradan fi-ni tapmış olarsan. Bax, burada S-i tapırsan VT qrafikində, burada isə omega T qrafikində fi-ni tapırsan. Başa düşdüksə, davam edək. Deməli, burada omeqanın T-dən asılılığıdır. Buradakı fiqurun sayəsini tapmalıyıq. Hansı fiqurdu baxıram? Düzbucaqlıdır. Deməli, mən bu düzbucaqlının sayəsini tapmalıyam. Düzbucaqlının sayəsini tapmaq üçün də n-ini uzunluğa vururuq. Yəni, 5-i 4-ə, 4-ü 5-ə fərq eləməz, 20 olmalıdır. Yəni, 20 radian olacaqdır sualımızın cavabı, B variantı. 15-də cismin verilmiş radiuslu çevrə üzrə bərabər sürətli hərəkəti zamanı bucaq sürətinin zamandan asılılıq qrafiki hansıdır? Verilmiş radiuslu deyir, yəni radiusun sabit olduğunu deyir. Yazıram. Bərabər sürətli hərəkətdə bucaq sürətinin zamandan asılılığı. Deməli, omega bərabərdir. Belə deyək ki, radius əgər sabitdirsə, omega bərabərdir V bölünsün R deyirəm. Və əgər radius sabitdirsə, o zaman bərabər sürətli hərəkətdə dediyi üçün bu V də sabitdir. O zaman deyərəm ki, omega da sabit olar. Yəni, bunların hər ikisi sabit olduğu üçün burada bucaq sürəti də məcburdur ki, sabit olsun. Yəni, zaman keçsə də buradakı bucaq sürəti dəyişməyəcəkdir. C variantı olacaqdır sualımızın cavabı. Çevrə üzrə bərabər sürətli hərəkətdə radius vektorun dönmə bucağının zamandan asılı qrafiki verilmişdir. Bucaq sürətini hesablayın. Omega bərabərdir, fi bölünsün t. Buradan omega bərabərdir. Fi-nin qiyməti 9, t-nin qiyməti 3. Yəni, 9 bölü 3, o da bərabərdir 3 olar. Və yaxud da fi-nin qiyməti 18, t-nin qiyməti 6, 18-i 6-ya bölərik, 3 olar yenə də.
3 radyan bölü saniyə C variantıdır sualın cavabı. 17-də çevrə üzrə bərabər sürətli hərəkət edən maddi nöqtənin dövrətmə tezliyi 12 saniyə üstü mənfi 1. Bucaq sürətini hesablayın. Deməli, yazıram omega bərabərdir 2 vurulsun pi vurulsun n. Buradan omega bərabərdir 2 vurulsun pi-nin qiyməti 3, tezliyin qiyməti 12 bərabərdir. 2 üçün 6, 6-nı 12-yə vuraraq 72 alarıq. Sualımızın cavabı A variantıdır. 18-də çevrə üzrə bərabər sürətli hərəkətdə maddi nöqtənin bucaq sürəti 10 radian bölü saniyədir. 0,5 saniyə ərzində radius vektorun dönmə bucağını hesablayın. Omega bərabərdir, yəni bucaq sürəti üçün fi bölünsün t yazırıq. Biz buradan fi-ni, yəni radius vektorun dönmə bucağını hesablamaq istəsək, fi bərabərdir, omega vurulsun t yazarıq, bərabərdir. Omeqanın qiyməti 10-dur, t-nin qiyməti 0,5-dir. Onu 0,5-ə vuraraq, nəticədə radius vektorun dönmə bucağını 5 radian taparıq. 19-da, çevrə üzrə bərabər sürətli hərəkətdə maddi nöqtənin bucaq sürəti 60 radian bölü saniyədir. Dövrətmə tezliyini hesablayın. Omega bərabərdir 2 pi n düsturundan istifadə edəcəyik. Buradan n-i, yəni dövrətmə tezliyini tapmaq istəsək, 2 pi-ni aşağıda yazarıq, omeqanı da yuxarıda yazarıq, bərabərdir. Omeqanın qiymətini 60 verib, bölünsün 2 vurulsun, pi-nin qiyməti də 3. 2, 3, 6, 60-ı 6-ya bölərəm, 10 taparam, yəni dövrətmə tezliyinin qiyməti 10 saniyə üstü mənfi 1-ə bərabərmiş. Çevrə üzrə bərabər sürətli hərəkətdə radius vektorun 3 saniyə ərzində dönmə bucağı 15 radian olmuşdur. Bucaq sürətini hesablayın. Omega bərabərdir, fi bölünsün t, bərabərdir. Fi-nin qiyməti 15 radian, t-nin qiyməti 3 saniyə, 15-i 3-ə bölərəm, 5 radian bölü saniyə alaram sualın cavabını. 21-də, çevrə üzrə bərabər sürətli hərəkətdə bucaq sürəti hansı ifadə ilə təyin olunur? Düsturdur, hazır düstur, omega bərabərdir, v bölünsün r, yəni xətti sürətin radius vektorunun dönmə radiusa nisbətinə v bölü r-ə. 22-də, çevrə üzrə bərabər sürətli hərəkətdə dövrətmə tezliyi hansı ifadə ilə təyin olunur? Period və tezlik demişdik ki, bir-birindən tərs asılıdır. Yəni, n bərabərdir, 1 bölünsün t-dir. Y variantıdır sualın cavabı. 23-də, çevrə üzrə bərabər sürətli hərəkətdə dövrətmə periodu hansı ifadə ilə təyin olunur? Bunun tərsinə isə, yəni t bərabərdir, 1 bölünsün n. O da D variantı olar. 24-də, bucaq sürətinin vahidi hansıdır? Bucaq sürətinin vahidi radian bölünsün saniyədir. 25-də. Dövrətmə periodunun vahidi hansıdır? Period dediyimiz bir dövrə sərf olunan zamandır. Zaman olduğu üçün vahidi saniyədir. Dövrətmə periodunun vahidi saniyədir. Tezliyin vahidi isə bu saniyənin tərsidir. Yəni, saniyə üstü mənfi 1-dir. Çünki periodla tezlik bir-birinin tərsidir, deyirik. Ədədi qiymətcə vahid zamanda dövrlərin sayına bərabər olan kəmiyyət. Baxın, vahid zamanda dövrlərin sayına bərabər olan kəmiyyət. Bu adlanır tezlik. Təkrardan oxuyuruq, vahid zamanda dövrlərin sayına bərabər olan kəmiyyət tezlik adlanır. O zaman sualımızın cavabı Y variantı olmalıdır. 28-də. Ədədi qiymətcə vahid zamanda radius vektorun dönmə bucağına bərabər olan kəmiyyət. Yenə də vahid zamanda deyir, bura T yazıram. Radius vektorun dönmə bucağı fi-dir. Bərabərdir, fi-nin T-yə nisbəti omega-dır. Deməli, ədədi qiymətcə vahid zamanda radius vektorun dönmə bucağına bərabər olan kəmiyyət bucaq sürəti adlanır. O zaman sualımızın cavabı D variantı olmalıdır. Çevrə üzrə bərabər sürətli hərəkətdə bir tam dövrə sərf olunan zaman period adlanır. Bir period ərzində cisim bir tam dövrədir deyə bilərik. Yerin öz oxu ətrafında fırlanma periodu saatın saniyə əqrəbinin dövrətmə periodundan neçə dəfə çoxdur? Yer öz oxu ətrafında T bərabərdir. 1 günə, yəni 24 saat ərzində yer öz oxu ətrafında bir dövr edir. Saatın saniyə əqrəbinin dövrətmə periodu isə, bura yazıram saniyə əqrəbinin dövrətmə periodu bərabərdir, 60 saniyədir. Yəni, 1 dəqiqədir. Bu dəqiqə ilə verilib, bu isə saatla verilib. O zaman bunu da dəqiqəyə çevirək. Bura yazıram yer. Yəni, yerin öz oxu ətrafında fırlanma periodu. 24 saat bərabərdir. 24 vurulsun, 1 saatimizdə 60 dəqiqədir. 24-ü 60-a vurarıq, yəqin ki, 1440 olmalıdır. O zaman bizə deyir ki, neçə dəfə çoxdur. Baxıram ki, bu 1440-dır, bu isə 1 dəqiqədir. Deməli, 1440 dəfə böyükdür deyərik. Sualımızın cavabı Y variantı olmuş olar.
Davam edərik 31-ci sualla. Yerin öz oxu ətrafında fırlanma periodu saatın dəqiqə əqrəbinin dövrətmə periodundan neçə dəfə çoxdur? Yenə də deyirəm, yerin öz oxu ətrafında fırlanma periodu bir gündür, yəni 24 saatdır. Dəqiqə əqrəbinin dövrətmə periodu T dəqiqə bərabərdir 60 dəqiqədir, yəni 1 saatdır. Dəqiqə əqrəbinin dövrətmə periodu 1 saatdır. Neçə dəfə çoxdur deyir? 24 saat budur, 1 saat da budur. Deməli, 24 dəfə çox imiş. Sualımızın cavabı C variantı olmalıymış. Yerin öz oxu ətrafında fırlanma periodu saatın saat əqrəbinin dövrətmə periodundan neçə dəfə çoxdur? Yenə də deyirəm, yerin öz oxu ətrafında fırlanma periodu 24 saatdır. Saatın saat əqrəbinin dövrətmə periodu isə, bura yazıram T saat, bərabərdir 12 saatdır. 24 saat o, 12 saat da o, deməli 2 dəfə çoxdur, 24-12. 2 dəfə çoxdur, B variantıdır sualın cavabı. 33-də, yerin öz oxu ətrafında fırlanma periodu nə qədərdir? Səhərdən bəri deyirik ki, yerin öz oxu ətrafında fırlanma periodu 24 saatdır. 34-cü sualda, saatın dəqiqə əqrəbinin dövrətmə periodu nə qədərdir? Deməli, dedik ki, saniyə əqrəbinin dövrətmə periodu 60 saniyədir, yəni 1 dəqiqədir. Sonra, dəqiqə əqrəbinin dövrətmə periodu 60 dəqiqədir, yəni 1 saatdir. Saat əqrəbinin dövrətmə periodu isə 12 saatdır. İndi bizə görə ki, hansını soruşur. Deyir ki, dəqiqə əqrəbinin dövrətmə periodu nə qədərdir? Baxıram ki, 60 dəqiqədir, yəni 1 saatdır. Y variantıdır sualın cavabı. Saatın saniyə əqrəbinin dövrətmə periodu nə qədərdir? Baxıram ki, 60 saniyədir, yəni 1 dəqiqədir. Y variantı. Davam edirik 36-cı sualdan. Saatın saat əqrəbinin dövrətmə periodu nə qədərdir? 12 saatdır, gözəl insanlar. Yəni, C variantıdır sualımızın cavabı. 6-ın dəqiqə əqrəbinin dövrətmə periodu nə qədərdir? Dəqiqə əqrəbinin dövrətmə periodu 60 dəqiqədir, yəni 1 saatdır. Buraya yazıram, saatın dəqiqə əqrəbinin dövrətmə periodu saniyə əqrəbinin dövrətmə periodundan neçə dəfə çoxdur? Dəqiqə əqrəbinin dövrətmə periodunu yazıram 60 dəqiqə. Saniyə əqrəbinin dövrətmə periodu isə 60 saniyədir, yəni 1 dəqiqədir. Neçə dəfə çoxdur? Baxıram ki, 60 dəfə çoxdur. 38-də saatın saat əqrəbinin dövrətmə periodu saniyə əqrəbinin dövrətmə periodundan neçə dəfə çoxdur? Saat əqrəbinin dövrətmə periodu 12 saatdır. Saniyə əqrəbinin dövrətmə periodu isə 1 dəqiqədir. Burada yazıram 1 dəqiqə. İndi bu saatla verilib bu dəqiqə ilə o zaman bunu dəqiqəyə çevirmək lazımdır. 12 saatımızda 720 dəqiqədir. Bu 720 dəqiqə o da 1 dəqiqə, deməli 720 dəfə çoxdur deyə bilərik. 39-da. Çevrə üzrə bərabər sürətli hərəkət edən maddi nöqtənin dövrətmə periodu 50 saniyə üstü mənfi 1-dir. Onun dövrətmə periodunu hesablayın. Deməli, tezliklə period bir-birinin tərsidir. O zaman biz buradan T-ni hesablamaq istəsək, yazarıq T bərabərdir, 1 bölünsün N bərabərdir, 1 bölünsün tezliyin qiymətini də verib 50. Biri də 50-yə bölərik, 0,2 saniyə olar sualımızın cavabı. 40-da. Çevrə üzrə bərabər sürətli hərəkət edən maddi nöqtənin dövrətmə periodu 0,5 saniyədir. Onun dövrətmə tezliyini hesablayın. N bərabərdir, 1 bölünsün T. Bərabərdir, 1 bölünsün 0,5. O da bərabərdir, 2 saniyə üstü mənfi 1. Y variantı. Çevrə üzrə omega bucaq sürəti ilə hərəkət edən cismin N dövrə etməsinə sərf olunan zaman hansı ifadə ilə təyin olunur? Yazıram, omega bərabərdir, 2pi bölünsün T. Bərabərdir, 2pi bölünsün T-nin yerinə, yəni periodun yerinə kiçik T bölünsün N yazacaq. Bölünsün N olduğu üçün bu bölünsün N-i atıram kəsirin sürətinə. İndi biz buradan sərf olunan zamanı istəyir bizə, yəni bu T-ni istəyir. Biz bu T-ni tapmaq üçün T bərabərdir, 2pi N-i kəsirin sürətində saxlayırıq, bu omega ilə T-ni yerlərini dəyişəcək. Yəni T-ni bura atdıqsa, omeganı da məxrəcə atmalıyıq. 2pi N bölünsün omega, yəni B variantı olmalıdır sualımızın cavabı. 42-də çevrə üzrə bərabər sürətli hərəkətdə cisim T zaman ərzində N dövr edərsə, bucaq sürəti hansı ifadə ilə təyin olunur? Bax, bu düz sürdür. Omega bərabərdir, 2pi N bölünsün T. Baxıram, B variantıdır burada da sualımızın cavabı. Davam edirik 43-lə. Çevrə üzrə bərabər sürətli hərəkətdə bucaq sürəti hansı ifadə ilə təyin olunur? Omega bərabərdir, 2pi N. D variantı.
Çevrə üzrə bərabər sürətli hərəkətdə bucaq sürəti hansı ifadə ilə təyin olunur? Omega bərabərdir 2 pi bölünsün t. A variantı. Çevrə boyunca hərəkətdə dövrlər sayının vahidi hansıdır? Say deyir, yəni sayın hər hansı bir vahidi yoxdur, ölçü vahidi yoxdur. Y variantıdır sualın cavabı. Baxırıq 46-cı suala. Cisim çevrə üzrə bərabər sürətlə hərəkət edir. Bu zaman fiziki kəmiyyətlərdən hansı sabit qalır deyir bizə. Çevrə üzrə bərabər sürətli hərəkətdə deməli sürət sabit qalmır. Deyə bilərsiniz ki, müəllim, burada bərabər sürətli hərəkət deyir axı. Sürət niyə sabit qalmaz? Sürətin qiyməti sabit qalır, bəli, amma istiqaməti sabit qalmır. Sürət vektorial kəmiyyətdir. Sabit qalması üçün onun həm qiyməti sabit qalmalıdır, həm də istiqaməti sabit qalmalıdır. Amma sürətin qiyməti, istiqaməti məsələn burada bu şəkildədirsə, bu nöqtədə aşağı doğru olur. Burada məsələn sola doğru olur. Burada yuxarı doğru olur. Yəni qiyməti dəyişmir, bəli, bərabər sürətli hərəkətdə, amma istiqaməti dəyişir. O zaman istiqaməti dəyişdiyi üçün sabit qalır deyə bilmərik. Təcilin də istiqaməti dəyişir. Həmişə mərkəzə doğrudur, amma burada bu tərəfə doğru. Burada bu tərəfə doğru. Bu nöqtədə yuxarı doğru məsələn. Deməli deyirik ki, təcilin də qiyməti sabit qalır, amma istiqaməti sabit qalmır. O zaman C variantı da getdi. Cismə təsir edən qüvvə F bərabərdir M vurulsun A deyilmi? Əgər təcil sabit qalmırsa, o zaman qüvvə də sabit qala bilməz. İmpuls P bərabərdir M vurulsun V. Sürət sabit qalmır, axı istiqaməti dəyişir. O zaman impulsun da istiqaməti dəyişir. Amma dövrətmə periodu həmişə sabitdir. Yəni D variantıdır sualımızın cavabı. Cisim çevrə üzrə bərabər sürətli hərəkət etdikdə deyir ki, fiziki kəmiyyətlərdən hansı sabit qalır? Təkrardan deyirəm, sürət, təcil, qüvvə, impuls bunlar sabit qalmır. Amma period sabit qalırsa tezlik də sabit qalmalıdır. A variantı olmalıdır sualımızın cavabı. 48-də cisim çevrə üzrə bərabər sürətli hərəkət edir deyir. 0,1 saniyə müddətində 90 dərəcə dönür. Onun dövrətmə tezliyini hesablayın. İndi 0,1 saniyə ərzində 90 dərəcə dönür deyir. Yəni burada A nöqtəsindən başlayıbsa B nöqtəsinə gəlməsi üçün, yəni 90 dərəcə dönməsi üçün 0,1 saniyə vaxt lazım imiş. Mən sizdən soruşsam ki, bir dövr etməsi üçün nə qədər vaxt lazımdır? Deyərsiniz ki, 0,1 saniyə bura gəlibsə, buradan bura 0,2 saniyə, 0,3 saniyə, 0,4 saniyə. Yəni A nöqtəsindən başlayıb yenidən A nöqtəsinə qayıtması üçün 0,4 saniyə vaxt lazımdır. O zaman periodunun 0,4 saniyə olduğunu deyə bilərik. Periodu 0,4 saniyə tapdınsa, tezliyi o zaman buradan tapa bilərsən. N bərabərdir 1 bölünsün T ilə. Buradan N bərabərdir 1 bölünsün T-nin qiyməti də 0,4-dür. 1-i də 0,4-ə böləriksə, 2,5 saniyə üstü mənfi 1 alarıq. Yəni, D variantı olmalıdır sualın cavabı. 49-da. Çevrə üzrə bərabər sürətli hərəkət edən cisim 0,4 saniyə müddətində 40 dərəcə dönür. Onun dövrətmə periodunu hesablayın. İndi 0,4 saniyə ərzində deyir ki, 40 dərəcə dönür. 0,4 saniyə müddətində 40 dərəcə dönürsə, çevrənin ümumi dərəcə ölçüsü 360 dərəcədir də. O zaman 360 dərəcə nə qədər zamana dönər? Bunu da T deyirik. Çünki 360 dərəcəni dönmək üçün sərf olunan zaman müddəti perioddur. O zaman mən buradan çarpaz vursam, T vurulsun 40 bərabərdir. Yəni tənasüb edə T-ni 40-a vururuq, 0,4-ü də 360-a vururuq. 0,4 vurulsun 360 deyə bilərəm. İndi buradan baxıram, ixtisar gedən bir şey varmı? Buradakı 0-dan buradakı 0-a aparaq. Buradakı 4-dən buradakı 4-ü aparaq. O zaman T-nin qiymətinin, yəni periodun qiymətinin 3,6 saniyə olacağını görürük. Yəni 49-cu sualımızın cavabı C variantı olmalıdır. 50-də çevrə üzrə 6 radian bölü saniyə bucaq sürəti ilə hərəkət edən cisim A nöqtəsindən B nöqtəsinə neçə saniyəyə gəlir? İndi biz A nöqtəsindən fırlanıb yenidən A nöqtəsinə gəlməsinə biz period deyirik. Yəni periodu tapsaq əgər, o zaman A-dan B-yə nə qədər zamana gələcəyini düşünə bilərik. Periodu necə tapaq? Periodu tapaq omega bərabərdir 2 pi bölünsün T düsturuna. Omega bərabərdir 2 pi bölünsün T. Buradan T-ni tapsaq, yəni periodu tapsaq, T bərabərdir 2 pi bölünsün omega deyə bilərik. O zaman buradan T bərabərdir 2 pi bölünsün omega-nın qiymətinin də 6 olduğunu məsələ bizə verib. Burada yazıram 6. Bərabərdir. Pini yerinə də 3 yazırıq. 2 vurulsun 3, bölünsün 6. 2, 3-ün 6, 6-ın 6-ya bölərəm 1 saniyə olar. Yəni, gözəl insanlar, bu A nöqtəsindən başlayıb yenidən A nöqtəsinə gəlməsi üçün, yəni bir dövr etməsi üçün 1 saniyə vaxt lazım imiş.
Ümumi çevrəni dövr etməsi üçün 1 saniyə vaxt lazımdırsa, bəs A-dan B-yə gəlməsi üçün nə qədər vaxt lazımdır? 0,5 saniyə lazımdır. Bax, A-dan B-yə 0,5 saniyə gəlir. B-dən yenidən A-ya 0,5 saniyə gəlir. Yəni ümumi 1 saniyə gəlmiş olar. O zaman bizdən A-dan B-yə gəldiyi zamanı soruşursa, 0,5 saniyə deməliyik. 51-də çevrə üzrə bərabər sürətlə hərəkət edən cisim A nöqtəsindən B nöqtəsinə 0,5 saniyə gəlmişdir. Cismin bucaq sürətini hesablayın. Baxıram ki, A nöqtəsindən B nöqtəsinə 90 dərəcə fırlanıb. 90 dərəcəni fırlanması üçün 0,5 saniyə vaxt lazımdırsa, 360 dərəcəni fırlanması üçün nə qədər lazımdır? Baxın, 4 dəfə böyükdür. 90, 360, 4 dəfə böyük. Deməli, bundan 4 dəfə böyük qiymət olmalıdır. Yəni 2 saniyə olmalıdır. O zaman periodun 2 saniyə olduğunu deyə bilərəm. Və yaxud da belə düstursuz falansız 0,5 bura, 0,5 bura nə qədər oldu? 1. Sonra 0,5 bura oldu 1,5, 0,5 də bura oldu 2. Yəni ümumi fırlanması üçün 2 saniyə vaxt lazımdır. Periodun qiyməti 2-dir. O zaman mən buradan bucaq sürətini hesablaya bilərəm. Omega bərabərdir 2 pi bölünsün t. Bərabərdir 2 vurulsun pi-nin qiyməti 3, periodun qiyməti 2, 2-lər gedəndən sonra 3 radian bölü saniyə C variantı olar sualın cavabı. Çevrə üzrə 30 pi radian bölü saniyə bucaq sürəti ilə bərabər sürətlə hərəkət edən cisim 10 dəqiqə müddətində neçə dövr edər? İndi bayaq dövrlərin sayı üçün düstur almışdıq. O düsturu təkrardan çıxardaq. Omega bərabərdir 2 pi bölünsün t bərabərdir 2 pi bölünsün t-nin yerinə, yəni belə deyək ki, periodun yerinə kiçik t bölünsün n yazacaq. Bölünsün olduğu üçün n qalxacaq yuxarı. Buradan biz neçə dövr edər, yəni dövrlərin sayını tapmalıyıq. O zaman n bərabərdir 2 pi n-in vurulduğunu görürəm. O zaman 2 pi-ni aşağıda yazmalıyam ki, bu 2 pi ilə bu n vurulsun. Omega ilə də t vurulmalıdır. O zaman omega t-ni də yazıram yuxarıda. Bərabərdir. Omega-nın qiyməti 30 pi-dir. T-nin qiyməti 10 dəqiqədir. Bu 10 dəqiqəni biz saniyəyə çevirməliyik. 1 dəqiqəmiz 60 saniyədirsə, 10 dəqiqəmiz 600 saniyə olar. O zaman mən bura yazıram 600 bölünsün 2 pi. Pi-lər zaten gedər. 2 ilə 600-ü aparsaq 300 qalar. 30-u da 300-ə vuraraq 9000 olar. Deməli 9000 dənə dövr eləyərmiş. 53-də çevrə üzrə 20 pi radian bölü saniyə bucaq sürəti ilə bərabər sürətlə hərəkət edən cisim nə qədər müddətə 4800 dövr edər. Yuxarıda yazdığımız bu omega bərabərdir 2 pi n bölünsün t düsturundan biz t-ni tapmalıyıq. Çünki bizə deyir ki, nə qədər müddətə 4800 dövr edər. Mən buradan t-ni tapmaq istəsəm yazaram t bərabərdir. Omega-nı məxrəcə ataram, 2 pi n qalar yuxarıda. O zaman buradan t bərabərdir. 2 vurulsun pi-ni saxlayaq. Dövrlərin sayını verib 4800 bölünsün. Omega-nın qiymətini də verib 20 pi. Buradakı pi ilə buradakı pi, buradakı 2 ilə buradakı 2, buradakı belə deyək, 0-dan buradakı 0 getdi. Qaldı 480 saniyə. 1 saniyə 60 dəqiqə, 1 dəqiqə 60 saniyədirsə, o zaman bu 480 saniyədə 6 dəqiqə olar. 6 dəqiqə C variantı olar sualın cavabı. 1 dəqiqə 6 dəqiqə yox, 8 dəqiqə A variantı. Çünki 1 dəqiqəmiz 60 saniyədirsə, 480 saniyəmizdə 8 dəqiqə olmalıdır. Davam edirik 54-cü sualla. Verilmiş radiuslu çevrə üzrə hərəkət edən cismin dövr etmə periodunun onun xətti sürətindən asılı qrafiki verilmişdir. Çevrənin radiusunu hesablayın deyir bizə. Deməli, V üçün V bərabərdir 2 pi R bölünsün T yazırıq. Buradan R-i hesablamaq istəsək, yəni radiusu hesablamaq istəsək, R bərabərdir. 2 pi-ni aşağıda yazaram, V və T-ni isə yuxarıda yazaram, bərabərdir. V-nin qiyməti 3. 3-ə uyğun T-nin qiyməti, baxın, 3-ə uyğun T-nin qiyməti 0,4-dür. O zaman 3 vurulsun 0,4, bölünsün 2 vurulsun, P-nin qiyməti də 3. 3-lər getdi, 0,4-ü 2-yə bölərəm, 0,2 metr alaram. B variantı olar sualın cavabı. Euler-Venn diaqramına uyğun bəndləri müəyyən edin. Vahidi beynəlxalq sistemdə əsas vahiddir. Deməli, periodun vahidi saniyədir, dövr etmə tezliyinin vahidi 1 bölünsün saniyədir. Əsas vahid olan dövr etmə periodunun vahididir. O zaman 1-i mən yazıram bura. Hər ikisi skalar kəmiyyətdir, çünki hər ikisinin istiqaməti yoxdur. O zaman 2-ni bura yazıram. Hərəkət zamanı sıfıra bərabər ola bilməz.
Əgər hərəkət edirsə, dövrətmə periodu da, dövrətmə tezliyi də 0-a bərabər ola bilməz. 3-ü bura yazıram. Vahid zamandakı dövrlərin sayı, bu da tezlikdir. 4-ü də bura yazıram. 1, sonra 2-yə baxıram ki, 4 yazıblar. 1, 4, sonra da 2, 3 olmalıdır. Yəni C variantıdır sualımızın cavabı. 56-da Euler-Venn diaqramında uyğun bəndləri müəyyən edin. Dövrətmə periodu da, dövrətmə tezliyi də hər ikisi saniyə ölçəmlə ölçülür. 1-i yazıram ortaya. 1 tam dövrə sərf olunan zaman perioddur. Hərəkət zamanı hər ikisi 0-a bərabər ola bilməz. Vahidi 1 böl saniyədir, bu tezliyin vahididir. 2, 4, 1, 3. Yəni Y variantıdır sualın cavabı. Saat əqrəbi 2 dövr etdiyi zaman müddətində dəqiqə əqrəbi neçə dövr edər? İndi saat əqrəbi 1 dövrü nə qədər zamanda tamamlayır? Yəni dövrətmə periodunu tapaq birinci növbədə saat əqrəbinin dövrətmə periodu 12 saatdır. Yəni, bir dövrü 12 saat edirsə, 2 dövr etdiyi zaman müddəti nə qədərdir deyərəm? Deyərəm ki, bir dövrü 12 saatdırsa, 2 dövrü 24 saat olar. Dəqiqə əqrəbi neçə dövr edər? Dəqiqə əqrəbinin dövrətmə periodu da 60 dəqiqədir, yəni 1 saatdır. 1 saatda bir dövr edirsə, 24 saatda neçə dövr edər? Təbii ki, 24 dövr edər. 58-də saatın dəqiqə əqrəbi neçə sutka ərzində 360 dövr edər? Saatın dəqiqə əqrəbi. Saatın dəqiqə əqrəbinin dövrətmə periodunu yazaq. T dəqiqə bərabərdir. 60 dəqiqə, yəni 1 saat. Sonra neçə sutka ərzində 360 dövr edər? N də bərabərdir. 360 dövr. Biz buradan zamanı tapaq. T bərabərdir. Birinci növbədə periodun üstünü tapsaq. T bərabərdir. Kiçik T bölünsün N. Buradan T-ni tapsaq. T bərabərdir. Böyük T vurulsun N olar. Buradan kiçik t-ni tapsaq, böyük t-nin qiyməti 1, bunun qiyməti də 360, yəni 360 saat olar. İndi neçə sutka ərzində deyir? Bir sutkamız, belə deyək ki, 24 saatdır. O zaman 360 saatımız neçə sutka olar? Yazıram, 24 saatımız bir sutkadırsa, 360 saatımız olmalıdır. Tənasüb qursanız 15 sutka olduğunu görəcəksiniz. Yəni 58-ci sualımızın cavabı 15 olmalıdır. 59-da saatın saniyə əqrəbi neçə saatda 120 dövr edər? Yenə də birinci növbədə burada saatın saniyə əqrəbinin dövrətmə periodunu yaz. Sonra oradan cavaba çatmağa çalış. Deməli, saniyə əqrəbinin dövrətmə periodu 60 saniyədir. Yəni, 1 dəqiqədir. Deyir ki, neçə saatda 120 dövr edər? Dövrlərin sayı da 120-yə bərabərmiş. Buradan yenə də T-ni tapsaq, T bərabərdir. T vurulsun, N deyə bilərəm. Bərabərdir, 120-ni 1-ə vuraram, 120 dəqiqə alaram. Neçə saatda deyir? 120 dəqiqə neçə saatdır? 2 saatdır. Deməli, sualımızın cavabı 2 saat olmalıdır. Davam edirik. 60-cı sualla. Saatın saat əqrəbi 12 sutkada neçə dövr edər? Saatın saat əqrəbi 12 sutkada saatın saat əqrəbi dövrətmə periodunu yazaq birinci növbədə T saat bərabərdir 24 saat, daha doğrusu 12 saat. Yəni yarım sutka deməkdir də bu. İndi bir sutkada düşünürsən ki, saat əqrəbi neçə dəfə fırlanır? Bir sutkada 2 dəfə fırlanır da. Yəni 12-nin üzərindən keçir, təkrar 12-nin üzərinə gəlir. Bu 12 saat keçdi. Yenə bir dənə keçdi, 24 saat keçmiş oldu. Yəni bir sutka ərzində 2 dəfə 12-nin üzərindən keçir. Bu da o deməkdir ki, bir sutkada 2 dəfə dövr etmiş olur saat əqrəbi. Bir sutkada 2 dəfə dövr edirsə, bir sutkada 2 dövr edirsə, 12 sutkada 24 dövr etməlidir deyirik. Sonra 61-ci sualda saatın saniyə əqrəbi 7200 dövr edəndə saat əqrəbi neçə dövr edər? Deməli, birinci növbədə saatın saniyə əqrəbi 7200 dövr. Deməli, dövrlərin sayını yazıram 7200. Saniyə əqrəbinin dövrətmə periodunu yazıram 60 saniyə.
Saniyə qrəbində öyrətmə periodu 60 saniyədir. O zaman buradan biz T-ni tapsaq, kiçik T-ni yəni, belə deyə bilərik ki, bunu dəqiqəyə çevirsək, saniyə qrəbində öyrətmə periodu 60 saniyədir ya da 1 dəqiqədir. Buradan kiçik T-ni tapsaq, kiçik T bərabərdir, böyük T vurulsun, N deyə bilərik. O zaman buradan kiçik T bərabərdir, böyük T 1, bu da 7200. Deməli, 7200 dəqiqə deməkdir bu. 7200 dövrü 7200 dəqiqədə tamamlayır. Bəs saatın saat əqrəbinin dövrətmə periodu nə qədərdir? Saatın saat əqrəbinin dövrətmə periodu saat əqrəbinin dövrətmə periodu 12 saatdır. 7200 dəqiqə. İndi bunu fikirləşirik ki, 7200 dəqiqə neçə saatdır? İndi 720 dəqiqə olsaydı, bu 12 saat olardı. Amma 7200 dəqiqə bu 120 saat olmalıdır. O zaman mən buradan N tapsam, N bərabərdir, T bölünsün, T deyə bilərəm. O zaman buradan 120-ni 12-yə bölərik, yəni 10 dövr almış olaraq. O zaman 61-ci sualımızın cavabı 10 olmalıdır. 62-də saniyə əqrəbi 120 dövr edəndə dəqiqə əqrəbi neçə dövr edər? Saniyə əqrəbinin dövrətmə periodunu yazaq. Yazıram T saniyə bərabərdir 60 saniyə. Bir də dəqiqə əqrəbi deyir. Dəqiqə əqrəbinin dövrətmə periodu isə 60 dəqiqədir. Bu bir də 60 saniyə demək 1 dəqiqə deməkdir. Bu da 60 dəqiqə. İndi saniyə əqrəbi 120 dövr edirsə, o zaman yazıram N bərabərdir 120-dirsə, baxın T-nin qiyməti 1, N-in qiyməti 120, o zaman mən buradan kiçik T-ni böyük T vurulsun, N-dən tapa bilərəm. Buradan kiçik T bərabərdir. Böyük T-nin, yəni saniyə əqrəbinin dövrətmə periodu 1 dəqiqə, N-in qiyməti 120, 1-i 120-yə vuraram, olar 120 dəqiqə. Yəni, keçən zaman müddəti 120 dəqiqədir. Dəqiqə əqrəbinin dövrətmə periodu isə 60 dəqiqədir. İndi bu 120 dəqiqə, bu da 60 dəqiqə. Neçə dəfə dövrətmiş sayılır? 2 dəfə dövrətmiş sayılır. Yəni, 62-ci sualımızın cavabı 2 olmalıdır. 63-də dəqiqə əqrəbi 24 dövr edəndə saat əqrəbi neçə dövr edər? Yenə də dəqiqə əqrəbinin dövrətmə periodunu yazaq. T dəqiqə bərabərdir. Dəqiqə əqrəbinin dövrətmə periodu 60 dəqiqədir. Yəni, 1 saatdır. 24 dövrdir. N-i yazıram 24 dövr. Buradan kiçik T-ni tapsaq, kiçik T bərabərdir. Böyük T vurulsun N. Bərabərdir. 24-ü 1-ə vuraram. 24 saat alaram. Və saat əqrəbinin dövrətmə periodu nə qədər idi? Saat əqrəbinin dövrətmə periodu deyirik ki, 12 saatdır. Yəni, 12 saata 1 dövr edir. 24 saata neçə dövr edər? 2 dövr edər. 64-də saat əqrəbi 1 dövr edəndə saniyə əqrəbi neçə dövr edər? Saat əqrəbinin 1 dəfə fırlanması üçün, yəni 1 periodu T saat deyərik, saat əqrəbinin dövrətmə periodu bərabərdir 12 saatdır. Bunu da dəqiqəyə çevirsək, 720 dəqiqədir. Bəs dəqiqə əqrəbinin, daha doğrusu saniyə əqrəbinin dövrətmə periodu nə qədərdir? 60 saniyədir, yəni 1 dəqiqədir. Deməli, neçə dəfə çoxdur baxıram, 720 dəqiqə bu, 1 dəqiqə də bu. Deməli, bu bir dövr edəndə, o birisi 720 dövr edər deyərik. Yəni, sualımızın cavabı 720 olmalıdır. Beləliklə, bu videonun da sonuna gəlmiş olduq. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə dək, özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.